Nihayet Nerman Ubrahim Mahkemesi'nin kararı ilan olundu. Yani tahminen bir sutkadan sonra karar ilan olundu. Qərardan məlum oldu ki, Məhəmməd İbrahim barəsində 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Bu qərar tamamilə qanunsuzdur, əsassızdır və hüquqdan bir balaca anlayışı olan şəxslər bilir ki, böyük ictimai təhlükə törətməyən və sanksiyasında bir ilədək müddəti azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulan əmələ görə şəxs barəsində istintaq dövründə həbs qəti qərarı seçilmir. Qeyri-müəyyən müddətə təxirə salınması və bu günə təxirə salınması və müşavirə müddətinin saatlarla davam etməsi bu qərarın çıxarılması ilə bağlı bizim şübhələrimizi artırmışdır. Biz bu qərardan apellyasiya verəcəyik təbii ki, amma düşünürəm ki, burada hüquqdan daha çox digər demək faktorlar oynayır. Ona görə də apellyasiya şikayətimizin nəticəsinin nə olacağını dəyərləndirəcəyik. Azca bir məsələni vurğulamaq istəyirəm ki, Məhəmməd İbrahim dünən axşam 23:30-dan bu gün saat 4:20 dəqiqəsinə qədər məhkəmə qərarı olmadan həbsdə qalıbdır. Yəni onun şübhəli şəxs qismində saxlama müddəti dünən axşam saat 23:30-da başa çatmışdır. Bu çox ciddi pozuntudur və şəxsin azadlıq hüququ hər hansı bir məhkəmə qərarı olmadan məhdudlaşdırılıb. Biz bununla bağlı da ayrıca bir məhkəmə nəzarəti qaydasında şikayət ünvanlayacağıq.